Yeni Azərbaycan Partiyası Kəlbəcər rayon təşkilatı Şərqi Zəngəzur Regional Təhsil İdarəsinin Kəlbəcər rayon sektoru ilə birlikdə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı Heydər Əliyev və Azərbaycan Milli Təhsili mövzusunda konferans keçirib. Heydər Əliyevin zəngin ömür yolundan və təhsil sisteminin inkişafında xidmətlərindən söz açılıb. Azərbaycanda təhsilin formalaşması və inkişafında Ulu Öndərin müstəsna xidmətləri xatırladılıb. Konfransda həmçinin Heydər Əliyevin uzaq görən siyasəti nəticəsində müasir Azərbaycanın bugün dünyanın ən dinamik inkişaf edən dövlətlərindən birinə çevrildiyi vurgulanıb. Heydər Əliyev irsinin daim araşdırılmalı və gənc nəsillərə çatdırılmasının önəminə toxunulub. Heydər Əliyev ili çərçivəsində Ulu Öndər irsinin təbliği, təhsilin inkişafı və rayonun ictimai həyatında səmərəli fəaliyyətinə görə bir qrup fəala fəxri fərman təqdim edilib. Yeni Azərbaycan Partiyası sıralarına daxil olanlara vəsiqələri təqdim edilib. Bugünə qədər biz Kəlbəcər rayon təhsil sektoru ilə birlikdə Ulu Öndərin 100 illiyi ilə bağlı seslər, tədbirlər keçirmişik. Bununla bağlı biz Ulu Öndərin 100 illiyi ilə bağlı Heydər Əliyev mərkəzinə ziyarətlər təşkil olunub və bu gün də orada növbəti tədbirlərimizdən biridir ki, təhsil sektorunda təhsil konferansı keçirdik və bu tədbirlərimizin davamı olacaqdır. Çünki tək Ulu Öndərimizin ili keçməsi yox, Ulu Öndərimiz hər an biz öyrənməli və tələbə və gənc nəslə çatdırmalıyıq. Bununla bağlı biz işləyirik. Çünki nə qədər ki Azərbaycan xalqı var, bu millət var, dövlətimiz var. Ulu Öndərin əbədi yaşar. Xatirəsi hər birimizin qəlbində əbədi yaşayacaqdır.